Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. İranın dini liderinin xüsusi nümayəndəsi kimi Azərbaycanda fəaliyyət göstərən Hüseyniyyə məscidinin rəhbəri Əli Əkbər Ocaq Necdad Səndim Azərbaycanda xüsusi agentura şəbəkəsi yaradılması ilə məşğul olub. Bu barədə məlumatı deputat Cavid Osmanov bildirib. O deyib ki, Əli Əkbər Ocaq Necdad uzun illər Azərbaycanda xüsusi agentura şəbəkəsinin yaradılması ilə məşğul olub. Hüseyinçilər Hərəkatı, İslam Partiyası, Müsəlman Birliyi Hərəkatı kimi təriqətlərin kurasiyasını həyata keçirib. Deputat deyir ki, bu birbaşa İranın Azərbaycana qarşı qərəzidir. Deputat eyni zamanda İranın Azərbaycan əleyhinə həyata keçirdiyi siyasətin və apardığı kampaniyanın kökündə böyük böhtan və qərəzin dayandığını bildirib. Osmanovun sözlərinə görə Ermənistanın müsəlman ölkəsi olan Azərbaycan torpaqlarını işğala məruz qoyduğu zaman Azərbaycan ərazisində mövcud olan bütün infrastrukturun, sosial obyektlərin, evlərin dağıdılmağında İran bilavasitə yardımçı olub. İşğal altında olan ərazilərdə ermənilərlə birgə evlərin söküntüsünü həyata keçirib, tikinti materialları kimi sökülmüş tikinti materiallarını İrana daşıyaraq satışa çıxarıb. Milli Məclisin bugün keçirilən iclasında deputat Tahir Kərimli nazirlərdən şikayətlənib. Eyni zamanda o, büdcə müzakirələrində iştirak edən hökumət nümayəndələrindən narazılığını bildirib. Deputat deyib ki, hökumət nümayəndələri onların çıxışlarını etinasız yanaşır. Stat. Tahir Kərimli bildirib ki, heç kəsin cəmaatın çörəyini kəsmək ixtiyarı yoxdur, lakin onların nə deməsindən asılı olmayaraq, hökumət nümayəndələri deputatların dediklərini tam əksinə edirmiş. Nə deyirik, tərsinə edirlər, uşaq pulu deyirik, etmirlər, bizi saymırlar. Bir tarif şurası yaradıblar, qiymətləri qaldırırlar, tarif şurasının arxasında gizlənirlər. Statın sonu. Deputat eyni zamanda nazirlərin deputatın sualına cavab verməməsindən də şikayətlənib. O deyib ki, suallarına nə Səhiyyə Naziri, nə də Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri cavab verir. O deyib ki, nə sual verməsindən asılı olmayaraq elə bir cavablar var, Maliyyə Nazirliyi cavab verəcək. Daxili İşlər Nazirliyi Bəxtiyar Hacıyevin şikayəti üzrə 4 nəfəri saxlayıb. Buna səbəb isə həmin 4 nəfər şəxsin Bəxtiyar Hacıyevə qarşı dələduzluq etməsi olub. Sosial şəbəkədə paylaşdığı statusunda Bəxtiyar Hacıyev bildirib ki, Kapital Bank əməkdaşları kimi özünü təqdim edən bir neçə şəxs ona zəng edərək kartında hansısa problem olduğunu və problemin aradan qaldırılması üçün ondan kart nömrəsi və PIN kodunu istəyiblər. Bəxtiyar Hacıyev yazıb ki, zəng edən şəxslərin dələduz olduğunu anlayıb və bu səbəbdən də onlarla bir az zarafat etmək üçün köhnə bank kartının nömrəsini verib. Daha sonra isə zəng edən şəxslər nömrəni bloklayıblar. Bəxtiyar Hacıyevin bu paylaşımı üzrə Daxili İşlər Nazirliyi tərəfindən araşdırma aparılıb. Nazirliyin mətbuat xidmətinin KİV və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi İlşat Hacıyevin verdiyi məlumata görə artıq hadisə ilə bağlı 4 nəfər şəxs saxlanılıb və həmin 4 nəfər şəxs çoxsaylı vətəndaşa qarşı bu cür dələduzluq əməlləri törədiblər. Vətəndaşlara zəng edən nömrə isə 051-555-1095 nömrəsidir. Hər kəsə diqqətli və ehtiyatlı olmaq tövsiyə olunur. Avropa İnsan Hüquqları Məhkəməsi bloger Aleksandr Lapşina kompensasiyanın ödənilməsi barədə Azərbaycan tərəfinin verdiyi şikayəti rədd edib. Azərbaycan hökumətinin Lapşina ödəyəcəyi məbləğ isə nə az nə çox 30 min avrodur. Avropa İnsan Hüquqları Məhkəməsi may ayında Lapşin Azərbaycana qarşı işində ərzəkçiyə münasibətdə konvensiyanın ikinci maddəsini, yəni yaşamaq hüququnun pozuntusuna qərar vermişdi. Azərbaycan hökuməti verilmiş qərardan apellyasiya şikayəti versə də şikayət təmin edilməyib.
Dövlət Sərhəd Xidməti tərəfindən Azərbaycana külli miqdarda narkotik gətirilməsinin qarşısı alınıb. Lisixana mətbuat xidmətindən verilən məlumata görə sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin və sahil mühafizə bölmələrinin əməkdaşlarının sayıqlığı nəticəsində 102 kilogram 424 gram narkotik vasitəyə, psixotrop və güclü təsirli dərman preparatlarına bənzər maddələrin dövlət sərhədindən qaçaqmalçılıq yolu ilə İrandan Azərbaycana keçirilməsinin qarşısı alınıb. Fakt üzrə hazırda əməliyyat istintaq tədbirləri həyata keçirilir. Prezident İlham Əliyev Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında Azərbaycan ordusu və Türkiyə Silahlı Qüvvələrinin xüsusi təyinatlarının təliminə dair anlaşma memorandumunun təsdiq edilməsi haqda Azərbaycan Respublikasının qanununu imzalayıb. Beləliklə, Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında Azərbaycan ordusu və Türkiyə Silahlı Qüvvələrinin xüsusi təyinatlarının təliminə dair 2021-ci il iyulun 2-sində Bakı şəhərin imzalanmış anlaşma memorandumu təsdiq edilib. Azərbaycanda yeni bir qurum yaradılır. Yeni yaradılacaq qurumun adı isə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi adlanacaq. Bəs görəsən, Yerüstü Nəqliyyat Agentliyi Bakı Nəqliyyat Agentliyindən nə kimi fərqlənəcək? Və ya yeni yaradılacaq qurum Binyanın ləğvi deməkdirmi? Nəqliyyat məsələləri üzrə ekspert Yasin Mustafayevin sözlərinə görə yeni yaradılacaq qurum Binyanın işinə təsir etməyəcək. Ən böyük fərqi isə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin bütün ölkənin ərazisini əhatə etməsi olacaq. Prezidentin fərmanı ilə yeni yaradılan Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ölkənin bütün ərazisini əhatə edəcək və sərnişin daşınma, yükdaşma proseslərinin təkmilləşdirilməsini sağlayacaq. Bugünə qədər isə bütün bu işləri bir neçə dövlət qurumu icra edirdi. Müxtəlif qurumlar vardı ki, hansı ki, icra hakimiyyətinin tərkibində Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tərkibində bu səlahiyyətləri icra edirdilər deyə ekspert bildirib. Lakin bundan sonra bütün bunların hamısı mərkəzləşmiş şəkildə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyində yaradıldı. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi və Bakı Nəqliyyat Agentliyinin ən böyük fərqi isə onda olacaq ki, Bakı Nəqliyyat Agentliyinin işi yalnız Bakı və Abşeron ərazisini əhatə etdiyi halda Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi bütün ölkə üzrə fəaliyyət göstərəcək. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə oktyabrın 13-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 14-16, gündüz 20-23 dərəcə isti, Bakıda gecə 14-16, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 759 mm civə sütununa dək inəcək. Nisbi rütubət 60-70% olacaq. Tibbi metroloji proqnoza gəlincə isə oktyabrın 13-də Abşeron yarımadasında metroloji amilləri mülayim tərəddüdü gözlənir ki, bu da metəəsas insanlar üçün əlverişli olacaq. Azərbaycanın rayonlarında isə əsasən hava yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərdə yağış yağacaq. Ayrı-ayrı yerlərdə isə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 11-16, gündüz 19-24 dərəcə isti, dağlarda gecə 2-6, gündüz 7-12 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.